Salam Natavan balanız, hoş gördük. Özün təqdim eləyərdin? Babaverdiyeva Natavan, Rauf kızı. Babaverdiyeva Natavan, Rauf kızı. Çox gözəl. Hansı məktəbdə oxuyursan? Şuşa şəhər 1 nömrəli tam orta məktəbi. Çox gözəl. Şuşa şəhər 1 saat tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi Natavan Babaverdiyeva. Biz Çağdaş Təsir redaksiyası olarak bir müddət əvvəl gəlmişdik, sizin adınızı götürmüşdük, qəzetimizin xüsusi buraxılış jurnalımıza vermişdik. Təbrik edirəm, uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək ədərə layiq görüləsən, həmişə bizim başımızı ucu eləyəsən. İnşallah, uğurların bol olsun, nailiyyətlərin bol olsun. Gözəl balamız, biz Çağdaş Təsir redaksiyası olaraq bugünkü gündə burada olmamızın məqsədi ondan ibarətdir ki, sənin uğur və nailiyyətlərini respublikaya göstərmək, yəni bizim Çağdaş Təsir YouTube kanalımız vasitəsilə, o cümlədən təhsilyenikləri.az saytı vasitəsilə göstərmək ki, qoy bütün ölkədə görsünlər ki, bizim belə bir qabaqcıl tələbəmiz var, qabaqcıl şagirdimiz var. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, bundan da yüksək adlara layiq görüləsən. Mən istəyirəm səni daha yaxından tanıyaq. Neçə sinifdə oxusan gözəl balam? 10-cu. 10-cu sinifdə. İnşallah gələcəkdə hansı sənətin peşən sahibi olmaq istəyirsən? Gələcəkdə YÖS-ə vermək istəyirəm. Xaricdə. Xarici dövlətdə təhsil almaq istəyirsən. Çox gözəl, inşallah. Əslən bilirik ki, Laçın rayonundansınız. Mən də adım Vüsal Kəlbəcəlidir və biz əslən belə deyək Qarabağlıyıq. Amma Qarabağın alınmasında təkcə Qarabağlılar deyil, bütün Azərbaycan sevindi. Sən də bir Laçınlı kimi Laçının alınmasını və yaxud erməni işğalı olan rayonların alınması xəbərini işlədin. Hansı hisslər keçirdin? Çox sevindim. Gürür hissi duydun mu? Yəni bizim atalarımızın, analarımızın, nənə babalarımızın böyüdüyü torpağa getmək həsrəti sona çatdı. Ki biz deyirdik ki, bizim orada böyüklərimiz böyüyübdülər, orada yaşayıbdılar. O yerləri görmək bizə qismət olacaqmı? Amma şükür Allaha, cənab prezidentimizin siyasəti nəticəsində, əskərlərimizin iyiliyi nəticəsində, o cümlədən şəhidlərimizin qanı nəticəsində onlar azad olundu. Sağ olun. Həyatda idealın kimdir, Natavan balamız? Kim oxşamaq istəyirsən? Anama. Anama. Bəli, yəqin ki, ananız sizin daha çox əziyyət çəkibdir təsirində, istər sənin tərbiyəndə. Ona görə də ananı oxşamaq istəyir. Mən də arzu edirəm ki, anan kimi qeyrətli xanım olasan, anan kimi ailəsini sevən xanım olasan və o cümlədən vətəni sevən xanım olasan. Biz sizin məktəbinizdə olduğunuz müddətdə bütün müəllim kollektivinin başda sizin məktəbinizin direktoru kimdir? Gülnar Qurbanova. Gülnar xanım. O cümlədən sinif rəhbərin kimdir? Türkan. Türkan müəllim və ibtidai müəllim kimi olubdur? 3-8 oxumuşam ibtidaidə. Bəli. Bütün müəllimlərin sizə necə yüksək səviyyədə təhsilin tədris etmələrinin şahidi olduq. O cümlədən də sizə yüksək səviyyədə elmin sirrlərini öyrətməklərinin şahidi olduq. Və ondan əlavə vətənpərvərlik hisslərini sizə necə yüksək səviyyədə aşılamaqlarının şahidi olduq. Ona görə də bütün müəllim kollektivimizə sizə öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Amma səni vətəndaş kimi böyüməyəndə əsas səbəb sənin valideynlərindir. Atadır, anadır, nənə, babadır. Mən istəyirəm atanın haqqında danışaq. Atanın adı nədir? Rauf Babaverdiyev. Rauf Babaverdiyev. Hansı sahədə çalışır? Ustadır, bizneslə məşğuldur. Biznes. Bizneslə məşğuldur. Çox gözəl. Ananın adı nədir? Elnarə. Elnarə xanım, Eldar xanımdır, eləmi? Bəli. Neçə qardaş bacısınız? 3. 3. Uşaq. 3 uşaqsınız. O birisi bacının qardaşının adı nədir? Rəvan Səttar. Rəvan neçə sinif oxuyur? 9-da. 9-da oxuyur. Bəs Səttar? 4-də. 4-də. Onda belə çıxır ki, ən böyüklər sənsən. Bəli. Dərslərində sən onlara kömək edirsənmi? Gücüm yetdiyi qədər. Gücün yetdiyi qədər. İndiyə nə qədər 2 aldığın olubmu dərslər? Hansı fənlərdən? Olub. Olub. Və bunun bizim çəkilişimiz vasitəsilə özündən zəif oxuyan şagirdlərə nə deyə bilər, nə tövsiyə verə bilərsən? Yaxşı oxumağını deyə bilərsənmi? Və onlar da yaxşı oxusalar səni kimi qabaqcı şagird olarlar. Biz də redaksiyamız olaraq, sənin adına Çağdaş Təsir redaksiyası olaraq, onların dərslərində yaxşı iştirak elədiyinə görə, məktəbdə nümunəvi şagird olduğuna görə, Şuşa şəhər 1 saat tam orta məktəbin qabaqcı və nümunəvi şagirdi Babaverdiyev Natavan bizim redaksiyamız tərəfindən təqdirlə təbrik olunur. Bir daha sizi təbrik edirik. Çox sağ olun. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görüləsən. Təşəkkürlər, təbrik edirik. Sağ olun. Sağ olun. Bir daha təbrik edirik. Həmişə ünvanınıza, evinizə xeyir işlər üçün gələyin. Sağ olun. Bizim gözəl balamız üçün keçənlərə gəlmişdik, onun adını vermişdik qəzetimizin xüsusi buraxılış jurnalında və inşallah 2 ildir keçirdi. O vaxtı 7-də oxuyurdu. Bəli, bəli.
7'de okuyurdu. Şükür Allah, büyük kızdı, Ali Mektəbə hazırlaşır. Və indi biz yeni gəlmişik ki, onun uğrarını aliyyətlərini çəkək, vətən fərəbini usaqını söhbət edib, apardıq da və əlləyimiz açanda yəni, təəssüratından ayrılırıq sizdən. Amma mən istəyirəm ki, övladın böyüməsində ən çox əziyyəti olan valideynlərdir, atadır, anadır. İndi ata bəzi səhvlərə görə burada yoxdur, ona görə öz xeyirdasını deyə bilmir. Amma indi mən istəyirəm ki, bir ana kimi siz bilirik ki, beşik başında lalə deyən siz ən çox siz olmuşsunuz və o cümlədən də onun əziyyətini çəkən siz olmuşsunuz. Hər bir ananın ən böyük arzusu övladın və övladlarının xoş günlərini görmək. Mən istəyirəm ki, biriniz özü təqdir Elnarə xanım ki, siz bilirik, öz sözlərini deyəsiniz balanıza. Mən də bütün analar kimi öz övladıma dünyanın ən gözəl məktəblərini qazanmağını elə bil arzulayıram. Allah ürəyində nə arzusu var, nə diləyi var, həyata keçirsin, biz də daim baxaq, sevinək. Yəni, Natəvan bacarıqlı uşaqdır. İstəsə, hər yerə nail olub, qəbul ola bilər. İnşallah. İnşallah ki, uğurlar olsun. Prezident təqaüdçü olsun. Biz amin, amin, amin. Təşəkkürlər, təbii ki. Çox sağ olun sizə, təşəkkür edirəm. Sağ olun. Çağdaş Təhsil Redaksiyası Şirvan şəhərində çəkilişlərini davam etdirir. Belə ki, növbəti nümunə və qabaqçıl şagirdimiz Qurbanlı Yaqubun evində qonağıq. Yaqub, səni xoş gördük, hər vaxtın xeyir olsun. Özünü bizə təqdim et. Mən Qurbanlı Yaqub Marifoğlu, Məftun Osmanov adına Şirvan şəhəri 20 nömrəli tam orta məktəbdə 5 yaş sinifində oxuyuram. Çox gözəl Yaqub. Yaqub, biz səni tanıyırıq, amma biraz daha çox tanımaq və tanıtmaq istəyirik və bu verilişimizi də hazırlayırıq. İnşallah səni tanıtmaq üçün Çağdaş Təhsil Redaksiyasına məxsus YouTube kanalımızda inşallah verilişimiz yayımlanacaq. Sən o anda özünə baxa bilərsən və sevdiklərini də izlətdirə bilərsən. Əvvəla səni biraz tanıyaq, Yaqub. Boş vaxtlarda nə ilə məşğul olursan, sevdiyin hobbin nədir, məsələn, sevdiyin nə ilə məşğul olursan? Mən boş vaxtlarımda ən çox bir şey düzəltməklə məşğul olan və yaxud da boş vaxtlarımı kitab oxumaqla ən çox keçirəm. Amma quraşdırmaq daha çox sevirəm, quraşdırmaq. Hobbin əl işləridir, nələrsə düzəldirsən, yəqin ki, düzəltdiyin əl işləri hal-hazırda var. Bəli. Belə gözəl əl qabiliyyəti var, Yaqub, yəqin ki, rəsmi də bacarırsan, rəsim çəkməklə aran necədir ümumiyyətlə? Yaxşı çəkirəm. Çəkdikdə bir şəklin elə bir ki, üzərinə baxmadan çəkənmirəm. Yəni ki, beynimdə təsvir edəmirəm. Hə, beynimdə təsvir edəmirsən, amma baxıb çəkə bilirsən. Çətinliyi çəkirəm. Çox yaxşı, çox gözəl. Əsas odur ki, sən dərslə məşğul olursan, gözəl bir işlə məşğul olursan, istər əl qabiliyyətin olsun, istər rəsim barədə olsun, vaxtını səmərəli keçirirsən. İnşallah, məktəbi bitirdikdən sonra hansı peşəyə yönəlmək istəyirsən? Kim olmaq istəyirsən, nə olmaq istəyirsən, hansı peşənin yiyəsi olmaq istəyirsən? Mən ümidvaram ki, yəni istədiyim peşəni çataram ben. İnşallah. General olmaq istəyirəm. General olmaq istəyirsən, nə gözəl. Hansı sahədə general olmaq istəyirsən? Polisin də generalı var, hərbiçinin də generalı var. Mən XTG-də. Nə gözəl. İnşallah çox böyük məsuliyyətli bir işin altına girmək istəyirsən birbaşa olaraq. Dövlətimizin, millətimizin keşində dayanmaq istəyirsən. Nə gözəl. Təşəkkür edirik sənin ailənə ki, bax, sənin kimi gözəl vətənpərvər evlad böyüdübdür. Vətən sevgisi səndə gözəl aşılanıb, Yaqub. Bu münasibətlə səni bir daha təbrik edirəm. Çox yaxşı, çox gözəl. Ən çox sevdiyin dərslər hansılardır bəs? Mənim ən çox sevdiyim dərslər tarix, Azərbaycan dili, bir də texnologiya. Nə gözəl. Bəs ən çox sevdiyin müəllimə? Yəqin ki, hamısını çox istəyirsən. Deyəm, daha sənə yaxın olan. Kim var? Mən müəllimlərimi ayırmıram, hamısını çox sevirəm. Çox yaxşı. Sən ibtidai sinif müəlliməm kim olub, Yaqub? Mənim ibtidai sinif müəlliməm 3-cü sinifə Can Almaz müəllim, 4-cü sinifdə isə Günay müəllim. Aha, hal-hazırda sinif rəhbəriniz kimdir? Zümrüd müəllim. Nə gözəl. Bütün müəllimlərə təşəkkür edə bilərsən bizim efirimizin vasitəsilə.
sənə savad verib əziyyət çəkdikləri üçün. Buradan bütün müəllimlərimə, ibtidai sinif və indiki sinif müəllimlərimə təşəkkür edirəm ki, onlar məni bu savada çatdırıblar. Bu savada sənə bu cür savad verirlər. Təbii ki, sənin valideynlərin də sağ olsun, Yaqub. Sənin üstündə əziyyət çəkiblər, böyüdüb, boya başa çatdırıblar, sənə dəstək olublar. Və təbii ki, sənin öz çalışqanlığını göz ardına qoymaq olmaz. Sən özün çalışmasaydın, nümunə və qabaqçı ola bilməzdin, düzdürmü? Öz həmyaşıqlarına nə tövsiyə edə bilərsən, nümunəvi olmaq üçün nə etmək lazımdır istədiyin peşəyə yönələ bilmək üçün? Məncə, hər şeyin ardında oxumaq lazımdır. Oxumayan insanın parlaq gələcəyi olmur. Bəli, düz buyurursan, düz deyirsən, oxumaq lazımdır. Müəllimlərin verdiyi tapşırıqları vaxtı-vaxtında yerinə yetirmək lazımdır. Düzdürmü, Yaqub? Bəli. Yaqub, pandemiya ilə əlaqədar biraz söhbət edəyim mi səninlə? Məktəblərə gedə bilmirsiniz, dərslərdə onlayn distans təhsilə keçmişsiniz. Amma inşallah yaxın bir zamanda partanıza qayıdarsınız. Sevimli müəllimlərinizi görərsiniz, sizin yoldaşlarınızı, bildiyinizi görərsiniz. Nə kitab lazımdır pandemiyadan uzaq olmaq üçün, xəstəliyə yoluxmamaq üçün? Hansı qaydalara riayət etmək lazımdır? Tez-tez çölə çıxmaq olmaz və evi həmişə havalandırmaq lazımdır. Ən çox tövsiyə etdiyim isə əlləri tez-tez spritləmək lazımdır. Və düzgün qidalanmaq. Bəli. Düzgün. Vaxtı keçmiş yeməklərdən istifadə etməmək lazımdır. Ümumiyyətlə, vaxtı keçmiş yeməklərdən istifadə etmək olmaz təbii ki, amma immuniteti gücləndirmək üçün vitaminlərdən qəbul etmək, düzgün qidalanmaq lazımdır ki, bəli, bu xəstəlikdən ümumiyyətlə heç bir xəstəliyə yoluxmayasan. Yaqub, torpaqlarımızı geri aldıq. Bu münasibətlə səni təbrik edirəm, ailəni təbrik edirəm. Mən də sizi təbrik edirəm. Bu qələbəmizi təşəkkür edirəm. Kimə borcluyuq? Kimlər sayəsində biz qələbə çaldıq? Biz Cənab İlham Əliyevin sayəsində və şanlı ordumuzun nəticəsində. Şanlı ordumuzun sayəsində və vətən uğrunda ölən varsa vətəndir. Mən. Bizim 2823 şəhidimiz oldu. Milli qəhrəmanlarımızdan kimləri tanıyırsan, Yaqub? Varız İbrahimov, Pənzəli. O cümlədən Polat Həşimov. Bəli. Bütün şəhidlərimizə, milli qəhrəmanlarımıza Allahdan rəhmət diləyirik. Qazilərimiz oldu. Allah onlara şəfa versin. Allah onlara can sağlığı versin. İnşallah, Yaqub, sən bizə söz verirsənmi ki, vaxtı zamanı gələndə sən də rəşadətli ordumuzda xidmətdə olan igid əskərlərimiz kimi topağımızın keşiyində dayanacaqsan. Bəli, söz verirəm. Söz verirsən, inşallah. Və istəyirəm ki, bir daha söz verəsən ki, təhsilində hər zaman nümunə və qabaqçı olacaqsan, istədiyin o peşəyə yerənəcəksən. Mən söz verirəm ki, dərslərimi yaxşı oxuyacam və istədiyim həmin peşənin sahibi olacaq. İnşallah. Ya bu, biz də Çağdaş Təhsil Redaksiyası olaraq sənə fəxri fərman təqdim etmək istəyirəm. Tərtib etmişik Şirvan şəhərinin 20 saylı tam orta məktəbin nümunəvi və qabaqçı şagirdi olan Qurbanlı Yaqub Marifoğlu. Buyur Yaqub, bu sənə fəxri fərmanın. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Hər zaman səsin yüksəkdən gəlsin inşallah. Mən Çağdaş Təhsil əməkdaşlarına buradan təşəkkürümü bildirirəm ki, onlar da belə bizi sevindirirlər. Uğurlu olsun. Biz də sizə təşəkkür edirik ki, bu günə gözəl, nümunəvi, qabaqçılı şagird olaraq bizi sevindirirsiniz. Biz də sizi işıqlandırmaqdan təbii ki, çox zövq alırıq, Yaqub. Məndə Xamisi xoş gördük. Xoş gördük Əvvəla sizi. Əvvəla təşəkkür edirəm ki, bizi xoş qarşıladınız, gülərinizlə qarşıladınız. Çox sağ olun, xoş gəlmişsiniz, həmşə belə işlər üçün gələsiniz, Allah köməyiniz olsun. Mən də balamı təbrik edirəm. Çox güzəl, bizə siz, təbrik edirəm. Allah sizə kömək olsun, xoş gəlmişsiniz. Yaqub uğurları bol olsun, nailiyyətləri bol olsun. Amin. O gün olsun ki, Yaqub elə belə böyük oğlan olsun, sağ salamat büyüsün. Amin. Atasına layiq oğlan olsun. Amin. İnşallah vətənə xeyirli evlad olsun. Amin inşallah. Allah canını salamat eləsin, atalarını al büyüsün. Sağ salamat. Cəmi nə qədər ümid arzulayır, özünə nələr isə yaxşı istəyir ürəyindən keçən, onları qismət eləsin qurban olduğum.
Amin inşallah. İnşallah. Çok sağ olun. Teşekkür ederim size. Bu günler terbiyeli, savaklı. Bala büyüttüğünüzə görə. Çok sağ olun. O maşallah birinci sinifdən yaxşı oxuyub. Müəllimlər də həmişə onun tərifləyirdi. Mən tez-tez gedib uşaqları yoxlayanam. Təşəkkür eləmişəm həmişə müəllimlərinə. Birinci sinif müəlliməsi Almaz müəllimə olub. Sağ olsun. Sağ olsun. Həmişə yaxşı cavab verir. İntizamlı aparıb özünü. Evdə də yaxşı. Ona görə də nümunə və qabaqçı şagird olaraq işıqlandırılır. Gözünüz aydın olsun mənim. Sağ olun. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. Çox sağ olun. Çağdaş Təhsil Redaksiyası çəkimlərlə Şirvan şəhərində davam edir. Belə ki, biz bugün Cəfərov Əyyubun və qardaşı Cəfərov Səlimxanın evində qonağıq. Sizi xoş gördük, hər vaxtınız xeyir. Xoş gördük. Əyyub, özünü təqdim edə zəhmət olmasın? Mən Cəfərov Əyyub Cəfərovluyam. 2 nömrəli tam orta məktəbdə oxuyuram. İndi Şirvan şəhəri 2 nömrəli tam orta məktəbdə oxuyuram. Mən 5A sinifində oxuyuram. Sən özünü təqdim edə? Mən Cəfərov Səlimxan Səftaroğlu. 2 nömrəli tam orta məktəbdə oxuyuram Şirvan şəhərində. 8B sinifində. Çox gözəl. Biz Səlimxan səni Çağdaş Təhsil Redaksiyasına məxsus xüsusi buraxılışımız olan jurnalımızda işıqlandırmışdıq. Bugün də Əyyubun qonağıyıq. Əyyub üçün gəlmişik. İnşallah Əyyubu da jurnalımızda işıqlandıracaq və ikinizlə də bağlı bugün veriliş hazırlayırıq, veriliş çəkirik və verilişimiz Çağdaş Təhsil Redaksiyasına məxsus YouTube kanalımızda yayımlanacaq və izləyə bilərsiniz, izlətdirə bilərsiniz. Əvvəla sizləri biraz tanıyaq, Səlimxanı biraz tanıyırıq, amma biraz daha yaxından tanıyacaq. Amma istəyirəm hələ ki, Eyyub mənim suallarımı cavab versin. Eyyub, boş vaxtlarında nə ilə məşğul olursan dərsdə? Mən boş vaxtlarımda dərs oxuyuram. Dərs oxuyuram, rəsim çəkməyi də çox sevirəm. Arada pandemiya olmayandan qabaq biz idmanla məşğul olurduq. Hələ də indi hal-hazırda gedirik. İndi pandemiya düşüb deyə gedə bilmirik. Pandemiya demişkən, Eyyub, nə etmək lazımdır ki, ümumiyyətlə xəstələyə yoluxmayasan? Xəstələyə yoluxmamaq üçün ağzımıza maska vurmalıyıq, əllərimizi tez-tez sabunla yumalıyıq, çöldə ağzımıza maska taxmalıyıq, əllərimizi tez-tez spirtləməliyik və 2 metr ara məsafəsi saxlamalıyıq, ağzımıza da maska taxmalıyıq. Taxmalıyıq, təbii ki, və düzgün qidalanmalıyıq. Bəli. Çox güzel. Səlimxan, biraz da səninlə söhbət edək. Sən nə edirsən boş vaxtlarında? Boş vaxtlarımda rəsim çəkməyə xoşlayıram. Rəsim müsabiqəsində də birinci yerə çıxmışdım. Diplom verilmişdi. Boş vaxtlarımda rəsim çəkməyə xoşlayıram. Qardaşımın dediyi kimi idmanla məşğulluqdur, klasik güləşlə. İndi pandemiya olduğuna görə gedə bilmirik. Gedə bilmirik. Yəqin ki, darıxırsınız, həm məktəbçə darıxırsınız, həm idman. Mən istəyirəm, ikiniz də müəllimlərinizə təşəkkür edəsiniz. İbtidai sinif müəllimindən tutmuş Səlimxan. Bugünə qədər sənin üstündə əziyyət çəkən bütün müəllimlərinə təşəkkür edin. O cümlədən idman müəlliminə təşəkkür et. Buyur. Mən ibtidai müəllimim Qiymət müəllimə təşəkkür edirəm. Sonra sinif rəhbərim, hal-hazırda sinif rəhbərim Ceyran müəllimə təşəkkür edirəm. Sonra mənim rus dili müəllimim İradə müəllimə təşəkkür edirəm. Riyaziyyat müəllimimə təşəkkür edirəm. İdman müəllimim Araz müəllim və Məhəmməd müəllimə təşəkkür edirəm. Çox gözəl. Sənin də işlədiyiniz? Mən ibtidai sinif müəllimim Sandra müəllimə buradan təşəkkür edirəm. Leyla müəllimə buradan təşəkkür edirəm. Fəxriyə müəllimə buradan təşəkkür edirəm. İndi hal-hazırda mənim sinif rəhbərim İradə müəllimdir. İradə müəllimə buradan təşəkkür edirəm. Çox sağ olun. Rus dili müəllimə Zülfiyə müəllimə buradan təşəkkürümü bildirirəm. Fizik təbiyyə müəllimimizdəki məki sinifdə Ülkər müəllimə də buradan təşəkkür edirəm. Səlimxan, ümumiyyətlə istədiyin peşəyə yiyələnmək üçün nə etmək lazımdır? Öz həmyaşıqlarına nə tövsiyə edirsən? Tövsiyə edirəm ki, boş vaxtlarında çoxlu kitab oxusunlar, yəni çox telefonla oynamasınlar, çoxlu dərs oxusunlar. Vaxtlarını səmərəli keçirsinlər. Bəli, vaxtlarını səmərəli keçirsinlər. İnşallah hansı peşəyə yiyələnmək? İnşallah mən iki peşəyə yiyələnmək istəyirəm. Birinci, əgər
girə bilsəm, polis akademiyasına girmək istəyirəm. O da alınmasa hüquqşünas olmaq istəyirəm. İnşallah alınacaq. İkisi də gözəl, şərəfli peşədir. Sənə bu təhsil yolunu uğurlar arzulayıram. Mən inanıram ki, inşallah sən o istiqamətdə ürəyin istəyən peşəyə yerənəcəksən. Eyüb, sən də işləyək. Mən öz həm yaşadılarıma demək istəyirəm ki, dərslərini yaxşı oxusunlar, boş vaxtlarında telefonla məşğul olmasınlar, dərslərini eləsinlər. Ən azından internetdən, bəli, məlumatlardan. Bəli, faydalı məlumatlar əldə etmək üçün telefonla istifadə etməliyik. Mən, sən nə tövsiyə edirsən? Mən tövsiyə edirəm ki, dərslərini yaxşı oxusunlar. Mən tapşırıqlarını yerinə yetirsinlər. Mən ən xoşladığım peşə, arzuladığım peşə polis olmaq istəyirəm. Kim polis akademiyasına. Nə gözəl. Dərsdə bir çətinliyiniz olanda kim kimə kömək edir? Anamız kömək edir. Anamız kömək edir. O zaman ailəniz haqqında sizdən biraz məlumat alaq. Ailədə neçə nəfərsiz? Ailədə 8 nəfər. 8 nəfərsiz. Maşallah. Kimlər var? Nənəm, əmim, anam, atam, qardaşlarım. Qardaşların var, biri Səlim xan yanında oturur. Biri mən, biri Seyyub dərs keçirir, nə hal-hazırda. Biri də ki, sahib. Balaca qardaşının sahib. Eyyub necə sinifdə oxuyur? Üzr istəyirəm, Seyyub. Seyyub birinci sinifdə oxuyur. Seyyub birinci sinifdə. Bəli. Nə gözəl. Səlim xan. Qələbə münasibəti ilə sizi təbrik edirəm. Çox sağ olun. Sizi təbrik edirəm. Sizi də təbrik edirəm. Çox sağ olun. Təşəkkür edirəm. İnşallah siz 4 qardaş olaraq zamanı gəldiyində vətənimizin, torpağımızın keşiyində bugünkü günlərə şəhadətdə ordumuzda xidmətdə olan cəsur əskərlərimiz kimi vətənin müdafiəsində dayanacaqsınız. Çox sağ olun. Düzdürmü? Bəli. Söz verirsinizmi bizə? Bəli. İnşallah. Və üstəlik siz polis olmaq istəyirsiniz. Çox şərəfli, çətin, amma bir o qədər də məsuliyyətli peşəyə yiyələnmək istəyirsiniz. İnşallah bir daha sizə bu münasibətdə uğurlar arzu edirəm. Çox sağ olun. Qələbə münasibəti ilə Səlim xan, nə deyə bilərsən? Topaqlarımızı kimlərin sayəsində aldın? Əgər əskərlərimiz olmasaydı, biz ala bilməyəcəkdi. Həm də şəhidlərimizdən ötürü qan bahasına aldıq o torpaqları. O 1990-cı ildə o Xocalıda faciəvi bir soyqırım oldu. Amma yenə də əskərlərimiz onların qisasını aldı. Yağ düşmənlərdən qisasını aldı. İlham Əliyevin dediyi kimi Qarabağ Azərbaycandır. Bəli, Qarabağ bizim idi. Mən də demək istəyirəm ki, bizim əskərlərimiz olmasaydı bu torpaqlar alınmayacaqdı. Sağ olsunlar ki, indi də vətənin keşiyində dururlar. Bəli. Xocalı 1990-cı ildə Xocalını soyqırımı nəticəsində aldılar. İndi bizcə əskərlərimiz sayəsində bizcə onları aldıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Və dinc əhaliyə, əli yalan silahsız əhaliyə hücum etdilər. Əməllərin peşəsi budur. Zaten onlar dinc əhalini narahat etməkdən zövq alırlar millət olaraq. İnşallah bir dəfəlik yer üzündən silinərlər. Və bu müharibə dövründə də təbii ki, Gəncə hadisələri gözünüzdən qaçmadı, qulağınızdan yayılmadı. Orada da dinc əhalinin körpə uşaqları, əli yalın dinc əhalini, silahsız əhali birbaşa olaraq mərmi ateşinə tutdular, hədəf aldılar. Kiminin evi söküldü, kiminin canından keçdi, düzdürmü? Bəli. İnşallah bundan sonra artıq Allah bizə müharibə göstərməz və siz də sağ-salamat torpağınızın müdafiəsində dayanıb hərbi xidmətdə xidməti vəzifənizi yerinə yetirərsiniz. Söz verirsinizmi bizə, axıra qədər yaxşı oxuyacaqsınız, bəli. Hər zaman nümunə olacaqsınız, qabaqcıl olacaqsınız. Biz də çağdaş təhsil redaksiyası olaraq sizləri hər daim işıqlandırmaqdan zövq alacaq. Yasəmən xanım, sizi xoş gördük. Əməllə təşəkkür edirəm ki, bizi xoş qarşıladınız, gülərinizlə qarşıladınız. Çox sağ olun. Bir dövlətdə dəvə, evladda nəvə. Biz də sizin bu iki gözəl nəvənizə görə gəlmişik. Çox sağ olun. Əvvəla sağ olun ki, belə tərbiyəli evlatlar böyüdürsünüz. Çox sağ olun, Allah razı olsun. Həqiqətən də ailədən çox şey asılıdır, amma uşaqların özlərinin də çalışqanlığı var, özlərinin də həvəsi var. Bəli. İnşallah polis olmaq istəyirlər. İnşallah. Səsləri daim yüksəkdən gəlsin. Çox sağ olun. Siz də bir xeyir dua verin balalarınızı. Mən də istəyirəm bütün arzularına çatsınlar. Allah Taala bunları xoşbaxt eləsin. Əziyyətimiz itməsin. Dövlətimizə, xalqımıza, elimizə, obamıza, əsasən ailəmizə adlı sanlı evlad olsunlar. Bütün niyyətlərini Allah versin. İstədikləri sənətə sahib olsunlar. Amin inşallah. Bir daha çağdaş təhsil redaksiyası olaraq təbrik edirik. Çox sağ olun. Çox sağ olun. Biz də hər zaman bu günə balalarımızı tanımaqdan, işıqlandırmaqdan zövq alırıq. Çox sağ olun. Ana. Siz də sağ olun. Allah razı olsun.